Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə və Sosiologiya İnstitutunda 23 mart Pakistan günü nəşr olunmuş Azərbaycan-Pakistan əlaqələri tarixi sınağında mövzusunda dəyərmə masa keçirilib. Fəlsəfə və Sosiologiya İnstitutunun direktoru, fəlsəfə elmləri doktoru professor İlham Məmmədzadə çıxış edərək institutun alimlərindən Pakistanla elmi əlaqələrin genişlənməsinə böyük əhəmiyyət verdiyini bildirib. İlham Məmmədzadə Azərbaycan alimlərinin Pakistanın elmi cəmiyyəti ilə qurulan əlaqələrindən, elmi jurnalları ilə əməkdaşlıqlarından və birgə elmi tədqiqat layihələrindən danışıb. Hər iki ölkənin çox şaxəli münasibətlərindən söz açan İnstitutun elmi işlər üzrə direktoru Mavini, tarix elmləri doktoru, Azərbaycanın Pakistanda fövqəladə və səlahiyyətli səfiri olmuş Eynullah Mədətli, Azərbaycan və Pakistanın tarixi dövlətçiliyi ənənələri və qarşılıqlı münasibətlər mövzusunda çıxış edərək, Azərbaycan-Pakistan arasında tarixən iki ölkənin bir-birinə sıx dostluq əlaqələrlə bağlı olduğunu, bu əlaqələrin daha da güclənməsində, iki ölkə arasında münasibətlərin inkişafında, bu gün də siyasi, iqtisadi, mədəni, hərbi, ticarət və digər sahələrdə yüksələn xətlə davam etdiyini vurğulayaraq, beynəlxalq arenada da ölkələrimizin eyni maraqlardan çıxış edərək bir-birinə dəstəklədiyini bildirib. Tədbirdə Pakistan İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Bilal Hayi institutun rəhbərliyinə dəvət üçün öz təşəkkürünü bildirərək gələn qonaqları salamlayıb hər kəsə Ramazan ayının başlaması münasibətilə təbrik edib. Səfir Pakistan-Azərbaycan diplomatik əlaqələrdən dostluq və qardaşlıq münasibətlərinə mövzusunda çıxış edərək Pakistan-Azərbaycan münasibətlərinin hələ ötən əsrlərdən inkişaf etməyə başladığını, tarixi əsaslara söykənən bu əlaqələrin son 30 il ərzində böyük inkişaf mərhələsindən keçdiyini və bundan məmnunluğunu bildirib. O, iki ölkənin müasir dövrdə üzləşdiyi geosiyasi problemlərdən, Azərbaycanın 44 günlük vətən müharibəsindən və postmünaqişə dövründən ətraflı bəhs edib. Pakistanın Ermənistan-Azərbaycan münaqişəsində Ermənistanın işğalçı siyasətini hər zaman ittiham etdiyini və Azərbaycanın ərazi bütövlüyünü tanıdığını diqqətə çatdırıb. Sonda fəlsəfə elmləri doktoru, professor siyasi analitik Qabil Hüseynli Azərbaycan-Pakistan siyasi hərbi əlaqələri hazırda və perspektivdə. Fəlsəfə elmləri doktoru, professor Rəbiyət Aslanova, fəlsəfə elmləri doktoru, professor Adil Əsədov, fəlsəfə elmləri doktoru, professor Rəna Mirzəzadə Azərbaycan-Pakistan münasibətlərlə bağlı çıxış edərək öz fikirlərini bölüşüblər. Dəyərmə masa sual və müzakirələrlə başa çatıb. Leyli Naimik qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.